Bugün bizim saytımıza ilk sualım olacaq ki, sənə bu il dünyada nə gözləyir? Dünya ilin əvvəli kim bilir, sizdə fəlakətlər məyəniyyətdə qalır. İlin sonuna yaxında yenə böyük bir fəlakətlər gözlənilir. Ən böyük fəlakət olan xəstəliklərin yayılmasıdır. 10-cu, 11-ci ayda, 9-cu ayda, 3 ay müddətinə çox dünyanın bir xəstəlik bürüyəcək. Bu xəstəlik nə xəstəliyi olacaq? Xəstəliyi mədə-bağırsaqla bağlı çıxır. Artıq təsadüfatları var. Hər iki xəstəlik bir çox ölkələrə və bütün dünyaya yayılmalıdır. Azərbaycanda gözlənilir? Təbii ki, Azərbaycan bu xəstəlikdən, yəni uzun sıxıq davam etdi. Yəni, böyük təhlükə yox Azərbaycan üçün, amma təsadüfatları olacaq. Bəs şov-biznesdə nə yeniliklər gözlənir bu ilcə? Şov-biznesdə bu illəri, yəni, bir çox müəllimlər üçün, yəni uğurlu şanslar var. İndiyən bir şans olan Qalqarsı bu həftada şovaya çıxıldı. Yəni o da böyük bir konsert yəni gündəmə gələcək. Yəni qalma-qalsız, plansız, yəni konsertlə yadda qalacaq. Yəni yenə ikinci Qalqarsımız Zeynəb Nasibəlitostaliyeva çox böyük yəni Qalqarsılarımızdan biridir. O da böyük bir kariyerəsində böyük bir dəyişiklik olacaq. Həyatında sakitliyi, xoşbəxtliyi yəni olmaq böyük gözlənilir. Bəs şov biznes əhlindən sizə müraciət edən olubmu? Bilirsiniz, şov biznes əhlindən çox müraciətləri var, amma bizdə hamısı məxfi qalır. Adlar açılmamır. Adlar açılmamır. Nə barədə sizə müraciət edilir? Kimisə ailəsini dağıtmağa, yoxsa ərə getməyə? Yox, ailə durmaq üçün olanlar var. Kariyerəsində son qoyulmuş müğənnilərimiz də var. Yəni, kliplərdə bir dəqiqə, yəni, istəyir, getməyələr. Yəni, kiminsinin sevgilisi onunla uzaqlaşıb, onu geri verməyə, kiminsinin ailəsini, kimisinin krediti ödəyə bilmədiyi üçün maşının evin əlindən alır, onunla bağlı müraciətlər var. Adını deyə bilərsiniz? Bilirsiniz, məndə rəsmi sürətdə işlədiyim üçün, yəni şəxsiyyət vəsiqəni qəbul etdiyim üçün adlar bizə hamısını bir anonim saxlanır. Bəs neçəyə baxılmır, xanım? Şəxsiyyət vəsiqəndən bir adamın girişi ona zeyindir. Harada baxırsınız? Azərbaycanın 24 rayonunda ofisim var. Yəni, xaricilə yəni, artıq işləmirəm. Paletlərimi dayandırmışam. Sırf Azərbaycanda işləyirəm. Saytımız barədə nə deyə bilərsiniz, mümkünsə? Sayt son yəni, 2 ay içində rekord həddə gəlib çıxacaq. Yəni, gündəmi, artıq Azərbaycanın bütün xəbərləri, yəni, siyasi xəbərləri daha saytımızdan oxuya biləcək hər birimiz. Yəni, sayt müvəqqəti açılmayıb, özünün özüdür. Mənə çox maraqlıdır ki, mixanlar şəkər tozuna baxır. Orada nə görürsünüz? Bilirsiniz, dünyada ikinci adam yoxdur şəkər tozuna baxsın. Bu da mənim. Yəni, ikinci adam olmadığı üçün bu bir dənə təşkil edir, o da ki, özünə. Şəkər tozuna yəni, gördüklərimi insanlara müəyyən hissəsini çatdıra bilirəmsə, çox gözəl. Bəs bu falçılıq günahdır da, bəs siz niyə bu işlə məşğulsunuz? İslam dini falçılığı qəbul etmir, amma ilahi qüvvə hər kəs onu bilir. Olar o şəkər tozu ilə mənim talihimə, nəsə bir iki söz, bu kariyerəm barəsində nəsə deyə bilərsiniz? Kariyerəm demək olar ki, yəni uzun müddət işlədiyiniz üçün böyük yəni aləyətləriniz var. Amma hərdə olacaq bu oxu mənə az saytında? Oxu mənə az saytında, yəni birinci, ikinci adamsız olacaqsınız. Yəni yaxın günlərdə çox böyük yəni dəyişikliklər gözlənir. Hətta oxu mənə saytında işləyə-işləyə başqa saytlar da sizi mənimsəmək istəyəcək, o da baş tutmayacaq. Bu ilin axırına olacaq? İlin 11-ci ayına kimi oxu mənəyə saati sırf sizə məxsus olmalıdır. Çox sağ olun. Sizin səlahiyyətlər sizdə olacaq. Çox sağ olun, minnətdarıq.